Əlbəttə, hamı hər şeyi yaxşı bilir, yaxşı belə deyək, o səfirlər öz dövlətini təmsil edir və kifayət qədər informasiyalar var, məlumatlar var, istər müharibəyə qədərki dövr, müharibə dövrü və müharibədən ikinci Qarabağ müharibəsindən sonraki dövrlə bağlı və Ermənistanın bunu nə məqsədən təşkil etdiyini də hər kəs çox yaxşı bilir. Mən bayaqları Gürcüstanın Cavaxetiya bölgəsini nümunəyə gətirdim. Gürcüstanda azərbaycanlılar da böyük bir ərazidə yaşayırlar. Rusiyanın Dərbənd şəhərində qədim Azərbaycan şəhəridir, yəni orada da azərbaycanlılar var. Biz Gürcüstanın Rusiyanın hökumətindən icazəsi olmadan oraya hər hansı bir yardım apara bilərikmi, razılaşdırmadan? Belə bir şey mümkündür, mümkün deyil. O səfirlər dövləti təmsil edirlər. Bütün məsələlərə qanun çərçivəsində yanaşırlar. Qanunsuz şəkildə sən Azərbaycan sərhədini keçirdib, indi deyək ki, şərti sərhəd ərazisi təxminən bəllidir də. O ərazidən keçib sən yardım aparmaq adı ilə bu fəaliyyətlər, bu davranışlar, bilirsiniz, ancaq gərginliyi artırmağa xidmət edən bir məsələdir. Sadəcə olaraq, mən, bilirsiniz, təəccüblənmirəm, amma təəssüfləndiyim məqam budur ki, Nikol Paşinyan, onun ətrafı, erməni xalqı, ordusu, o bir reallığı hissini itirməməlidirlər ki, əgər Azərbaycan əskəri günü bugün şərti sərhəd ərazidə hərəkətlənsə, onun növbəti dayanacağı İrəvan şəhəri ola bilər. Yəni, bu reallığı qəbul etmək lazımdır. Ora səfirləri, ondan sonra Avropada belə deyək, təqayüdə çıxmış qoca jandarmalardan ibarət bir monitoring qrupu təşkil ediblər. Onlar da 150-200 nəfər gəlib şərti sərhəd ərazidə müşahidə edirlər. Buyursunlar, müşahidə eləsinlər. Nəyi müşahidə edirlər? Bu yəni, biz də təşkil eləmək humanitar yükü atəş, bəli, biz humanitar yükü atəş altına almamışıq. Humanitar yüklə bağlı buraxılmasın demirik. Biz deyirik ki, bu Ağdam-Xankəndi yolundan keçməlidir. Və biz bunu doğru bilirik. Bizim təklif elədiyimiz məsələlər qüvvəsindədir və Azərbaycan bu məsələlərdən bir addım da geriyə atmayacaqdır. Bunu Avropa İttifaqı da qəbul etməlidir, bunu Amerika da qəbul etməlidir, Rusiya da qəbul etməlidir ki, vəziyyət bu şəkildədir. Yəni, biz qeyri-qanuni hər hansı bir tələb irəli sürmürük. Davamlı olaraq Qarabağdakı ermənilərin hüquqları məsələsi qabardılır. Bəs yaxşı, o ermənilər orada yaşayırlar. O ermənilər bugün belə Azərbaycan əskəri, o ermənilərdən qeyri-qanuni fəaliyyətlə məşğul olanları günü bugün belə deyək, ya məhv eləyə bilər, ya onları zərərsizləşdirə bilər, amma biz yenə də onlara güzəşt edirik. Bəs tarixi Azərbaycan torpaqlarında mövcud olmuş indiki Ermənistan qədim Qərbi Azərbaycan ərazisi, oradakı azərbaycanlılar onları öldürəndə, onları sürgün eləyəndə, onları öz ərazilərindən qovanda, onların evinə, eşiyinə sahib olan, bəs bu haqsızlığa dünya niyə göz yumur? Hələ ermənilər bu məsələdən danışmalıdır ki, o azərbaycanlılar ora mütləq qayıdacaqlar. Yəni, bu məsələlərə köklənmək lazımdır. Onsuz da Ermənistan bu davranışları ilə bilirsiniz, həm də təəssüfləndirən məqam odur ki, İstanbulun bir məhəlləsi qədər dövlətində vətəndaşı olmayan bir dövlətin, Ermənistan dövlətinin belə böyük bir iddialarla çıxış eləməsi öz xalqını, öz dövlətini uçuruma aparan məqamdır. Yəni, reallığı qəbul etmək lazımdır ki, artıq 30 il əvvəlki vəziyyət deyil ki, sənə Rus ordusu davamlı olaraq kömək eləyə, Azərbaycan da yeni qurulan bir dövlət ola, ordusu könüllülərdən ibarət ola və sən qəsəbə-qəsəbə, kənd-kənd, rayon-barayon ələ keçirdəsən. Getdi o dövrlər artıq. Yəni, 1988-ci ildə Miatsum ideyası ilə çıxış etmə məsələləri o getdi tarixin arxivinə. Status məsələsi və onların müstəqillik ideyaları, onu da Azərbaycan prezidenti yerini göstərdi, o görbə-gör oldu artıq o məsələlər.